Yaxşı, əgər Rus ordusu, işğal məramlı ordu gəlibsə, o hardadır? Və mənə güllə o səngərdən atılır, Rus səngərdən atılır mənə güllə. Rus imkan vermir. Rus imkan vermir ki, biz bir misal var Cəfər Cabbarın əsərindəyik, atan qazaqlardır. Rus imkan vermir. İndi bu seçki sentyabrda olasıdır, necə olasıdır, mən dəqiq bilmirəm. Bir onu bilirəm ki, bizim üçün biraz pis olasıdır. Yaxşı işini mən gözləmirəm. İsmet Bey, bugünler aylardan beri, beri boş kalan Silahlı Qüvvələrin Baş Qərargahının rəisi, Baş Qərargah rəisi vəzifəsi dolduruldu. Və bu Kərim Vəliyev haqqında biz yeni təfərrüatlar, detallar üzə çıxmaqdadır. Bu üzə çıxan məlumatlardan biri də onun həyat yoldaşının milliyyətcə Rus olmasıdır. Bu xırda detaldır mı? Hər halda konstitusiyamız bizim diskriminasiyaya yol vermir. Amma Azərbaycan üçün müharibə aparan bir qurumun rəhbərinə ailə üzvünün başqa bir millətdən olması narahat etməlidir mi bizi? Nəyisə göstəricisidir mi? Bəli, çox şeyin göstəricisidir. Əvvəla isə bir söz deyim. Biz nəyə görə Rusiyada təhsil alanı, Rusiyada oxuyanı qoyuruq Baş Qərargah rəisi? Bundan başlayaq. Nəyə görə Türkiyədə oxuyanları biz gətirmədik? Polad Həşimov kimi, o nə Allah rəhmət eləsin, o nə bərabər oxuyan generallar var idi ki, təhsillərini Türkiyədə almışdılar. Nəyə görə? Nəyə görə onlardan biri olmasın? Məsələn, Rusiyada təhsil alan adam olsun, bu bir. İkinci, bilirsiniz, məndə həmişə birinci mənim üçün milli məsələdir. Bəli, bunun həyat yoldaşı deyirlər. Mən dəqiq bilmirəm. Yəqin sabah ya bir sürü məlumat əldə edərəm bunun avtobioqrafiyası haqqında. Deyirlər həyat yoldaşı bunun Rusdur. Başqa mənbə də var, deyirlər güya ki, Yahudidir. Bu da var, bunu dəqiq bilmirəm mən. Nörgənlədir hər halda. Bəli, belə şey yol verilməzdi. Bu yol verilməzdi. Qətiyyən yol verilməzdi. Sırf təmiz qanlı Azərbaycanlı. Və nəyə görə məndə, deməli belə çıxdı ki, o Nəcməddin getdi, yerinə bu Nəcməddin gəldi. Mən Nəcməddindir mənim üçün, nə fərqi var mənim üçün? Məsələ bundadır ki, damarda milli qan axmalıdır. Damarda milli qan axmalıdır. Bilirsiniz, bu əgər evdə söhbət rus dilində gedirsə, kim nə dildə oxuyursa, o dilə də meyil göstərir. Mən belə bilirəm. Mən belə tərbiyə almışam. Üzr istəyirəm, Allah ölənizə rəhmət eləsin. Mənə rəhmətli atam deyərdi ki, oğul ömrünün axırına qədər iki dənə dili möhkəm bilməlisən, səlis. Hansı dili? Bir fars dilini, bir rus dilini. Hər ikisinin dilini kamil səviyyədə bilməlisən. Və tale elə gətirdi ki, mən hər ikisinin arasında işləyirdim. İranda. Həm rusla fars arasında işləyirdim. Mən bilirdim ki, bunlar nə düşünürlər, nə fikirləşirlər. Bilirsiniz, Sevinç xan, mən dərdən qabıqdan çıxırdım ki, rus da mənə inansın, fars da mənə inansın. Və inanırlar mənə də. Və elə oldu ki, mən bunların işğal məramlarının içində mən Əfqanistan'a da getdim. Bütün hamısını gördüm. Rusun bütün apardığı siyasəti bilirəm mən. Bir dənə bir məsələni deyim sizə. Bəli, ailə böyük məsələdir. Mən Əfqanistan'da olanda orada mən gördüm ki, 75 min Ukrayna, Rus, Belarus həyat yoldaşları olan Əfqanlar vuruşurlar öz xalqına qarşı. Bir nəfər var idi, hemen bu Mayor idi, Papokovic, təhsilini masada almışdı, Əfqan idi milliyyətcə, vurdu, döyüşürdü. Deməxə, niyə öz ülkələ silah qaldırsan? Biz gəlməyik. Dedi, yox, mənim həmən rus qadından 3 dənə evladım var. Mən onların gələcəyi naminə vuruşmalıyam öz mülklərlə. Mən qoymaram ki, yerimə gəlsin başqası və mənim övladlarıma, necə deyirlər, xələl gətirsin. Çünki bunlar anaları Rusdur, üzr istəyirəm. Mən, ona görə də mən dedim, birinci anadan sayılır. Görmədiniz, məsələn, Kamo Ağacanyan da kimdir? Atası Azərbaycanlı, anası erməni, keçdi ermənilər tərəfə. Bu ana böyük məsələdir. Və mən də bilirəm ki, bu rejimdən sonra olacaq rejim, növbəti rejim, Antirus bu rejim olasıdır. 100% bunu bilirəm. İnşallah. Tək bu rejim geçsin. Amma ondan sonra bilirsiniz, bu Rusiya hər devirdə 300 ildən çoxdur. Nə 400 ildir məni qarət eləyir. Məndən əl çəkmir. Mən gedən Ruslarına əl çəkmirəm. Təsəvvür edin ki, mənim çatmadı cəsarətim ki, soruşum ki, sən nəyə görə İskəndərə atdın mənə? Onu mən soruşa bilmirəm. Nəyə görə sən 400 ildir mənim başıma ip salıb oynadırsan 400 ildir, 300 ildir Romanov sülaləsi, 70 il Sovet, nə bilim, 28 ildə bu rejim indiki. Rusun tapdağından çıxa bilmirik, qutara bilmirik, xilas ola bilmirik. Bəli, birinci olmalıydı bunu həyat yoldaşı Azərbaycanlı, milli kadr olmalıydı. Mən eşitimə görə bu adamın çox sıx əlaqəsi var Moskvi ilə. Çox sıx əlaqəsi var. Təsəvvür edin ki, deməli məndə Baş Qərargah rəisini əgər Moskva təyin edirsə,
Ondan sonra səfirlərimi Moskva təyin edirsə, nazirlərimi Moskva təyin edirsə, deputatlarımı Moskva təyin edirsə, biraz ötəsidir, JEK-in də rəisi Moskva təyin edirsə. Hər şey. Mən bütün ixtiyar vermişim Rusa. Elə bil ki, üzr istəyirəm ifadə edim. Rusun kəbinini arvadı yəni mən. Rus nədir, onu da eləyir. Eləyirəm mən. Əslində daha yaşlı təcrübəli nəsil xatırlayır ki, Sovet dönemində bu Sovetlərin dəst xətti idi və birinci katib milliyyətçi yerli olanda belə, amma ikinci şəxs mütləq ya Rus olurdu, ya Rus qarışığı olurdu. Mən xatırlayıram ki, Qazaxıstanda bir sosial partlayış, bir etiraz baş vermişdi 80-ci illərdə. Ona görə ki, təyin olunan Qazaxıstan KPMK-nın birinci Kunayev katibi. geçmişti, yerine gelmiş. Kunayev'in yerine gelmişti, Rus gelmişti. Böyle partlayış olmuştu. Yegane Respublika Ermənistanıydı. Burada birinci katı Kaçinyan, ikinci katı Demirçiyan. Yazıda kalsın. Bir Rus, Ermənistan buna tabi olunurdu. Tesavvür edin ki, Gürcistan'da eyni tendensiya gedirdi. Çok az müddet Ermənistan'da oldu Rus. Ama bizde belirdi. Birinci şəxs olmalı Azerbaycanlı. İkinci şəxs Rus. Üçüncü şəxs elə sahne verirdiler ki, ağzı qatıq kəsmirdi. Birinci şəxs Azerbaycanlı idi, ama Rus dilli Azerbaycanlı olmalı idi. Rus dilli. İkinci Rus idi. Üçüncü, hindi elə bir sahne verirdiler ki, məsələn, belə da zayıf bir adam. Heç neyle səlahiyyət olmurdu. İndi de eyni tendensiya gedir. Neye göre ben de bu günleri müharibə şəraitini yaşayıram ve bilirim ki, ermeni silahlandıran Rusdur ve baş qərargah rəisi de ki, bu təyin olunur. Neye göre Türkiye təhsil alan təyin olunmur? Neye göre? Mən size bir söz deyim. Bilirsiniz neye göre? Hele ki, dövran değişti, ne oldu, səfirdi, zat belə. Mən təhsilimi almıştım Türkiye'de. Diplomatik kursu qurtarmıştım orada. Ona göre artık mən yamaq idim. Mehdiyevlərə. Mən fikrim çatdı sizə. Süfəndə Nə be bəy, mənim kimsə? bəli, mən bu günlər bir araşdırma aparmaqdayam. Komünizmi, daha doğrusu müstəqilliyin 30 ili ilə bağlı hansı postsovet respublikada hansı işlər görünür və mən gördüklərimdən dəhşətə gəlirəm. 15 respublika arasında bunu ignor edən, məhəl qoymayan, dilə gətirməyən, sərəncam imzalamayan, qeyd etməyən Azərbaycandır və Rusiyadır. Nəyə görə sizcə? Neyi ignor edilen bu sosyalizmi? Yox, müstəqilliyin 30 illiyi. Artıq gələn ay avqustda 30 ildir bəyannamənin qəbul olunması. Oktyabrda isə artıq Konstitusiya aktının qəbul olunması. Və hələ də prezident sərəncamı yoxdur. Yəni mən bu digər respublikalarda nə qədər pullar xərclənir, nə tədbirlər, festivallar keçildiğini görürəm. İlham Əliyev isə tamam ignor edir. Nəyə görə sizcə? Valla onu mən bilmirəm, bir onu bilirəm ki, bir dəfə mən dəvət olunmuşdum Rusiya müstəqillik gününə. Mən gəldim, Rus səfirindən soruşdum ki, siz kimdən müstəqil olmuşsunuz? Siz kimdən xilas olmuşsunuz? Mən bilirəm ki, biz xilas müstəqillik günümüz filan vaxtdır. Hərçənd də bu il olunmadı, müstəqillik günümüz qeyd olunmadı. Deyəsə Moskva icazə vermədi, mən belə başa düşdüm. Və bir məsələn bir istəyirəm ki, ay Rusiya səfiri, Alekseyev defa mesela neydi? Siz kimden müstəqil olmuşsunuz? Kimden xilas olmuşsunuz? Onu mən izah edin, xahiş edin. O da güldü, deyib, vallahi mən də bilmirəm, bunu tədbiri keçirməliyim, keçirirəm tədbiri. Bu din rəsiyi, belə bir söz dedi mənə. İndi Bəli, bilmirəm, din bir rəsi, bəli. Din din rəsiyidir, amma rəsi əslində həmin o kağızı mən saxlamışam, Purşetin ki, dəvət kağızını. Orada gedirdi ki, Rusiya müstəqillik günü. Rusiya kimden müstəqil olur? Kimden azılır? Bizden izvar, bizden xilas olur. Belə yani attın 15. Bilirsiniz söhbət nədən gedir? 20. ildəki bu təzədən inqilab, 17. ildə keçən əsrdə Rusiya inqilabı oldu. Bu tərkibində vardı iki respublika. Biri Polşa, biri də Finlandiya. Bunlar çıxdılar, qayıtmadılar Rusiyaya. Rus təzədən bizi işğal elədi. İndi Baltikanın ölkələr qətiyyən daxil olmaya istədilər Rusiyaya. Bu təzədən bunu SSR-ni bərpa eləmək istəyir. Təsəvvür edin ki, Moldova'da buna getmək istəyir, Ukrayna'da, Belarusiya'da. Amma kim də bundan ayrılsa biz ayrılan deyilik. Çünki biz Rusun ətəyini elə tutmuşuq ki, Rus bizim əlimizi kəssə belə qucaqlayasa ki, sən canım bizdən ayrılma, bizi atma. Biz Rusiyanın bu saat tərkibindəyik. Bizi nə ayırır Rusiyadan? Bir, necə deyirlər, valyutamız.
O da bize hele ki sərf eləyir öz valutamızda kalmak ona göre. Yoksa ondan da biz xeyir yerdik. Rus valutasını keserdik. Ama təsəvvür edin ki, heç kim necə dediler, Rus ilə yeniden birləşmək istəmir bizden başka. Bizde bu məhəbbət Rus'a hardandır, mən bilə bilmirəm. Bunu mən... Buyur, buyur. Teşekkür ederim size İsmender Bey Vahabzade. Her zaman hoşça sizinle danışmak. Çok. Çok sağ olun. Minnettarım. Mən bir şey özür istəyirəm. Mən həmişə də necə dedilər, qutarından sonra üniversite Ruslarla işləmişəm. Özüm komsomol içində, parti içində işləmişəm uzun müddət. 17-18-də partiyanın üzvü olmuşam, amma nifrət eləmişəm. Birisi məqsəd nə idi? Rusun bütün silahını öyrənmək, gücünü öyrənmək və öyrənib bunu içdən yemək. Buna da nə az çox nail oldum, yox onu deyə bilmərəm. Çox sağ olun, gecəniz xeyirə qalsın. Çok sağ olun, minnettarım Çox size. sağ olun. Teşekkür ederim.